Harun'un bir oğlu vardı. Eşitməli bir tarixdir bu. Harun er-Rəşidin bir oğlu var Qasim adında. Atasına etibar eləmir, etinə eləmir. Bir gün oturublar, Harun özü də nazirlər onun yanındakı İnsanlar hamısı oturublar Cəfər bərməkidə oturub yanında. Qasim gəldi, ordan gəldi, o yandan keçdi. Birdən Cəfər bərməki hamı sakit idi. Cəfər bərməki bucır elədi. Gülümsündü. Harun dedi, "Xeyr ola." Nöldü be. Dedi heç, e, sənin bu oğluna gülməyim gəlir. Görmürsən sən necə vəziyyətdədir? Onun paltarı, onun əyni başı, onun hərəkətləri sənin abro'u aparıb bütün şahların içində. Tuttu Sarəsemi. Tuttu Harunun nəbzin. Harun dedi çağırın gəlsin çağırdılar Dedi oğul nə istəyirsən? Dedi mən səndən hissət, sən çağırıbsan. Dedi sən mənim abrımı aparıbsan, mənim dostlarımın içində Baxtı atasına Dedi sən də mənim abrımı aparıbsan, övliyаullahların yanında Sən də mənim abrımı aparıbsan möminlərin içərisində. Sən şahların yanında mənə baxırsan, utanırsan. Mən Allah dostlarının yanında sənə baxıram, utanıram. Dedi: "Cə sənə bir vəzifə verim." Dedi: "Mənə lazım deyil." Cəfər bərməçi dedi: "Nə əybi var? Sən həm ibadat elə" həm də bir vəzifədə xidmət elə. Dedi, onda icazə ver, gecə fikirləşim, fikrimi sabah deyərəm sizə. Gecəylə çıxdı, qaşdı. Bildi ki, tutacaqlar. Qaşdı Bəsrəyə. İndiki İraqda Bəsrə var. Abdullah adında bir nəfər orada hakim idi. Harun məktub göndərdi bütün nümayəndələrinə. Qasimi hər yerdə tutsuz göndərüngəlsin bura. Bu gəlib Bəsrədədir, heç kim tanımır. Abdullah evinin nə bilim divarı uçub, damı uçub, harası istir remont eləyə. Cəldi bir fəhlə axtarır. Dedilər bir cavan oğlan gəlib burda, onun işi pisdir apardı, danışdı, axşama qədər işləsənə 10 dirhəm verəcəyəm. Gəldi, baxdı, gördü üç adamın işini görüb. İstədi çox verə dedi, yox, artıq lazımdır. 10 danışmışam, 10 da nə ver. Dedi, mənim bir işim də var. Dedi, mən həftədə bir dəfə işə gəlirəm. Gələn həftə getdilər, çağırdılar, gəldi o işdə gördü. 3-cü həftə getdilər tapa bilmədilər. Soruşdular o cavan oğlan hardadır? Dedilər orada bir mağarada xəstələnib yatıb. Abdullah özü getdi, çün işin bəyənirdi. Gəldi, baxdı, gördü yatıb, amma qızmanın içində yanır, xəstədir. Dedi, məni tanıyırsan? Dedi, bəli, səni tanıyıram. Dedi mənim yenə işim var. Dedi yox day qutardı. Ondan sonra Qasim danışdı. Dedi Abdullah mən səni yaxşı tanıyıram. Sən məni tanımırsan. Mən Qasiməm Harunun oğlu. Bunu eşidəndə təəccüb elədi. Sən Q dedi mən Qasiməm bəli. Ax ona məktub gəlib ki, Qasimi tutsa göndərsin. Demək Qasım bunun evində işləyir. Dedi Abdullah, o söhbətlər keçib. Mənim bir Qur'anım var əlimdə, onu verirəm sənə. Verərsən bir Qur'an oxuyan oğlana mənə Qur'an oxusun. Bu bir. İkinci vəsiyyətim budur olan paltarım əynimdə bidi. Verərsən bir nəfərə mənə qəbir qazsın, 2. 3-cü vəsiyyətim də budur. Cibindən bir üzük çıxartdı, dedi bunu atam mənə vermişdi, mən mını barmağıma salmadım. Bunu verərsən atama, digərsən bu beytül maldandır qiyamətin günündə sən bəytülmalın cavabını verməyi yaxşı başararsan, bunun da cavabını özün verərsən. İstəmirəm. O mənə lazım deyr. Ondan sonra dedi Abdullah, çəkil ağam gəldi. Abdullah vaxtı gördü, heç kim yoxdu. Dedi Abdullah, deyirəm çəkil ağam geldi. Esselamu aleyke ya emir el al mu'minin. Ali aleyhisselamı ziyaret elədi. Kasım dünyadan getdi. Bax buna deyirlər zikr. Zikr yani bu. Yani Allah'la küsmedi. Heç biri iş görmədi ki Allahın ondan acığı gələ. Hər şeydən keçdi Allahın rızayətinə görə. Amma axırda da Allah verdi. Əliyini göndərdi. Dedi get Qasimin əlindən yapış gətir.